Demek bugünlerin 25 sentyabr 2021 yıl. Füzuli rayonunun Şükendində, şəhərciyində. Çünkü şəhidlərimizin abidəsini əbədiləşdirmək üçün bir neçə nəfəri danışdıracağım. Həm qazilərdir, həm indi vətən müharibəsi qaziləri və döyüşçüləridir. Mərdan müəllim bizim Füzuli bölgə sədrimizdir. Mərdan müəllimə yaxınlaşıb İki kəlmə olur, sözlərini, xoş gəldiyini işitmək bizim üçün. Şəhid ələlər, əl və müharibə veteranlarının müdafiəsi İctimai Birliyi Bakıdan ezam olur bugün Füzuli bölgəmizə. Burada şəhidlərimizin abidəsi açılışı mərasimi olacaq. Biz yaxınlaşıq sizə Mərdan müəllim. Mərdan müəllim, özünüzü təqdim edib bir xoş gəldin deyərdiniz bizə. Əvvəla xoş gəlmişsiniz. Mən şəhid ailələri, ərələr tərəfindən müharibə imkanları İctimai Birliyinin Füzuli rayon sədriyəm. Bu günləri gördüyünüz qonaqları dəvət etmişik. Şəhidlərin adına fabrikə kompleksi qurmuşuq. Onun bu günləri açılışıdır. O açılışla əlaqədar qonaqları dəvət etmişik ki, yəni həmin kompleksinin açılışında iştirak etsinlər. Məqsədimiz də kompleksi uzatmaqda şəhidlərin adlarının əbədiləşdirməli, onları gənclərə və gələcək nəsillərə tanıtmaqdır. Təşəkkür edirik sizə. Allah sizdən razı olsun. Tahir müəllim, Azərbaycan Respublikası Şəhid Ailələri, Əlil və Müharibə Veteranları Müdafiəsi İctimai Birliyinin Baş İdarə Sədri Tahir müəllim bir neçə şəxsi heyətlə bugünkü açılışda iştirak edir. Xahiş edərdik, bir iki kəlmə də siz deyərdiniz, açılışdan sonra davam edir. Uzun müddət həyata keçirilən şəhid abidəsi ilə bağlı Füzuli rayon şöbə təşkilatımızın, yəni şəhid ailələri, əmək və müharibə veteranlarının müdafiəsi İctimai Birliyinin Füzuli rayon şöbəsinin sədri demək Mərdan Səfərov tərəfindən həyata keçirilirdi. Abidə hal-hazırda şəhid abidəsi başa çatdırılır. Orada Allah şəhidlərimizə rəhmət etsin, cəmi Azərbaycan şəhidlərimizə rəhmət etsin. Günləri nurla dolsun, yerləri, məkanları cənnət olsun. Hazırda burada abidənin üstündə 70-ə yaxın Füzuli rayon ərazisində demək şəhid olmuş qardaşlarımız var. Onların hər birinin 70-ə yaxın lövhədə şəkilləri bərpa edilib və bu gün biz hesab edirik ki, 3 tamamda həmin abidənin açılışı olacaq. Yəqin ki, Füzuli rayon icra başçısı ilə Füzuli rayon polis şöbə rəisi də burada iştirak edəcək və biz burada gördüyünüz şəxsi heyət hamısı keçmiş hərbiçilərdir, ehtiyatda olan qazilərdir, müharibə veteranlardır, həm bir, həm ikinci vətən müharibəsinin iştirakçılarıdır. Və biz hesab edirik ki, bu abidənin açılışı və yolun qırağında Qarabağın qapısı olan Füzuli zonasında keçid edərkən qəsəbənin qarşısında gördüyünüz və bu abidə hal-hazırda 3 tamamda açılışı olacaq və bütün Azərbaycan Respublikasının adından, xalqının adından və təşkilatımızın 51-52 minə yaxın üzvü var. Onların adından bütün şəhid ailələrinə başsağlığı veririk. Onlara Allah rəhmət eləsin deyirik. Yerləri biçli olsun, cənnətli olsun, cənnət məkan olsun. Onlar Azərbaycan Respublikasının ərazi bütövlüyü uğrunda qanlarından, canlarından keçiblər. Hər bir Azərbaycan vətəndaşının onlara saygı və duyğu göstərməsi vətəndaşlıq borcudur. Və bu qanunla da tənzimlənən qaydada Azərbaycan Respublikasının Prezidenti Cənab İlham Əliyev Ali Baş Komandan bu qəbirdən olan insanlar üçün hər zaman diqqət və qayğı göstərir. Verdiyi sərəncamlar 10 sərəncam fərmanından 5-i bu qəbirdə olan insanlar üçündür. Vətən müharibəsi başlanan günü 27 sentyabrda şəhidlər üçün anım günü dövlət qanunu bərpa olundu. Yəni şəhidlərin anım günü hesab ediləcək. Hər gün 27 sentyabrda şəhidlərin anım günü. Sağ olun. Təşəkkür edirik sizə. Onda bütün qardaşlarımıza rəhmət eləsin. Allah rəhmət eləsin bütün qardaşlarımıza. Bu var ya.
Yararda kaldı. Ha? Allah rahmet eylesin. Yerler cennet olsun. Bugün biz Azerbaycan Respublikası Şehid Ali ve Mardin Kulağın Müdafiyesi Şehidleri için Üzülü rayonunun Ahmet Meri Kadir'inde bir şehidiyle yüzleyiz. Şehid abidesinin açılışına gelmişik Bakı şehrindən. Şehid abidəsində həkk olunmuş bu təşəkkürlər şəhidlərimizin 3-4 nəfərə yaxın şəhidlərimizin təşəkkürləri var. Bizim onların valideynlərinə rəhmət veririk, cənnət diyorsun, başsağlığı veririk. Onlar vətən uğrunda şəhid olublar. Bizim hər birimizin borcu onlara valideynlərinə ödənmək məhdi və bu müqabilində də gələcək nəslə ötürməkdir. Allah rəhmət eləsin. Allah rəhmət eləsin. Keçirilən tədbiri açıq elan edin. Söz verilir rayonumuzun akındı Hacı Nermin. Amin. Allahümme salli ala Muhammedun ve ali Muhammed. Allahümme ihfir lil mu'minine vel mu'minat vel muslimine vel muslimat el ahya'i minhum vel envat vel asiyemel merhumine el mehburine el mebrurine el me'lumin ve cemî şühedâi ve rahmetullâhi ve berekâtu ve bil-Fâtiheti mes-selâvâtu. Bismillahirrahmanirrahim. Elhamdülillâhi rabbil âlemîn. Er-Rahmanirrahim, Mâlik-i yevmiddîn. İyyâke na'budu ve iyyâke nestaîn. İhdinâ sırâta'l-mustakîm. Sırâta'l-lezîne en'amte aleyhim. غير المغضوب عليهم ولا الضالين بسم الله الرحمن الرحيم قل هو الله أحد الله الصمد لم يلد ولم يولد ولم يكن له كفوا أحد اللهم صل على محمد وآل محمد الله جميع شهيدlerimizi rahmet eylesin الله رحمه جميع شهيد hürmetli tedbir iştirakçıları kahiş ederim şehitlerin ruhunu bir de yalnız sükutla yad edin. Allah rahmet eylesin. Hürmetli tedbir iştirakçıları. Devletimizin başçısı Müzeffer Ali Başkomandan İlham Əliyev cənablarının uzaq görən və düşünülmüş siyasəti, devletin müdafiə qüdrətinin möhkəmləndirilməsi istiqamətində həyata keçirdiyi fəal tədbirlər və silahlı qüvvələrə düzgün rəhbərliyi nəticəsində Azərbaycan silahlı qüvvələri 44 gün qısa müddətli və ildırım surətli hərbi əməliyyat tədbirləri ilə Azərbaycanın işğalda olunmuş, uzun müddət işğal altında qalmış torpaqlarını işğaldan azad etmişdir. Bu qələbənin baş verməsinin səbəblərinin biri də möhtərəm prezidentimizin silahlı qüvvələrlə xalqın birliyinin vəhdətini yaratması və bu birliyi düzgün istiqamətləndirilməsi olmuşdur. Hörmətli tədbir iştirakçıları, 2. Qarabağ müharibəsində Füzuli rayonundan 75 nəfər şəhid olmuşdur. Allah bütün şəhidlərimizə rəhmət eləsin. Şəhidlərin valideynlərinə səbir diləyirəm. Hörmətli tədbir iştirakçıları, hər doğulan insan bir gün vəfat edəcəkdir. Lakin hər vəfat edən dəfn olunarkən dövlətin bayrağına bükülmür. Bu şərəf yalnız şəhidlərə məxsusdur. Hər bir şəhid
dəfn olunarkən dövlətin müqəddəs atributlarından biri olan bayrağa sarılır. Hər kəsin boynunda şəhidimizin, şəhidlərimizin haqqı var. Çünki şəhidlər biz yaxşı yaşayaq deyə öz canlarından keçmişlər. Ona görə də biz çalışmalıyıq ki, şəhidlər heç vaxt unudulmasın. Heç vaxt yaddan çıxmasın onların ruhu, əbədi yaşasın. Bugünkü tədbirimizin də məram və məqsədi bu abidənin ərsəyə gəlməsinin əsas məqsədi ondan ibarətdir ki, şəhidlərimiz heç vaxt unudulmasın. Hörmətli tədbir iştirakçıları, icazə verin bu şəhidlər abidəsinin ərsəyə gəlməsində yaxında iştirak etmiş Azərbaycan Respublikası şəhid ailələri, əlilləri və müharibə veteranlarının müdafiəti İctimai Birliyi Füzuli rayon şöbəsinin sədri Mərdan Səfərova, həmin birliyin fəal üzvləri sədri müavini Telman Quliyevə, Sərhəd Qəmbərliyə, Hikmət Nəsirova, Şakir Quliyevə, Əbülfəz Qurbanova, Eloğlan Əliyevə, Rəhman Quliyevə, Tariyel Quliyevə və Nurəhmət Vəliyevə, eləcə də abidənin kompleksinin inşası üçün Rusiya Federasiyasının Rostov vilayətindən Azərbaycanlılar adından maddi yardım göstərmiş Leyla xanım Əhmədovaya şəhid ailələri və qaziləri adından dərin təşəkkürümü bildirirəm. Hörmətli tədbir iştirakçıları, icazə verin, çıxmağa başlayalım. Çıxış üçün söz verilir Füzuli rayon İcra Hökumətinin başçısı, çox hörmətli Alim Əlimə. Əziz və hörmətli qalib ölkənin vətəndaşları, qazilər, müharibə veteranları, mülki vətəndaşlarımız, media nümayəndələri, şəhid ailələri, qaziləri, bugün Azərbaycan xalqı özünün bir ilinin yekunlaşmasına bir gün qalmış müharibənin hazırlığı bir astanasındadır. Əvvəl Azərbaycan müstəqilliyi əldə etdikdən sonra 30 ilə yaxın bir müddətdə Azərbaycanın müstəqilliyi müharibə dönəminə təsadüf edir. Və Qarabağ və onun ətrafında baş verən bütün hadisələrin 80%-i bu istiqamətdən cərəyan olunur. Və Azərbaycan xalqı kimi Füzulilər də o ağırlı, acılı günlərin hamısını yaşayır. Əslində 130 min əhali 4 müharibə görür. 93, 94 yanvar ayının 5-dən 6-sına keçən gecə, aprel və son 27 sentyabr 2020-ci il 8-ə 10 dəqiqə işləmiş. Bu minvalla Füzuli rayonu 9-ə yaxın şəhid verir. 161 itkin verir. 6 milli qəhrəmanı var. Bunların hamısı bu cəmaatın içərisində olan bizim vətəndaşlarımız olur. Bütün bunlarla bərabər, bəli, 30 il gözlədiyimiz 44 gündə Ali Başkomandan Cənab Prezident İlham Əliyevin rəhbərliklə azad olunan torpaqlarda gedən şəhidlərin və qazilərin 80%-i buradan gedir. Bu, onu deməyə əsas verir ki, ordu xalq birliyi, ordu xalqın yetkinliyi və ordunun yanında xalqın olması. Və mən fürsətdən istifadə edirəm, həm qazilərin qarşısında, həm veteranların qarşısında, həm şəhid ailələrin qarşısında. Onu deməyə özümə boş bilirəm ki, hər bir sıravi vətəndaş o yaralının yanında olur. Hər bir sıravi vətəndaş o qazinin yanında olur. Hər bir sıralı vətəndaş o şəhidin yanında olur. Onu biz hamımız gördük və görə-görə də bugün gəldik bu anlama yaşadık və qalib ölkə, qalib xalq adını qazandıq Ali Başkomandan da başda olmağına. Və onu da biləsiniz ki, hər birimiz o anları, o günləri yaşadık. Məsələnin motivi nədən ibarətdir? Biz batçı kimi yox, prokuror kimi yox, rəis kimi yox, digər aktiv kimi yox, vətəndaş kimi yox. Biz bunu qəlblərdə yaşadığımız ana sütü kimi bizim müqəddəs borcumuzdur. Hər bir şəhid ailəsini, hər bir qazini, hər bir müharibə veteranını və ordu alam.
bunların hepsini demeye esasımız ondan ibarətdir ki, bəli, biz bu günleri o işlerin həyata keçirilməsini şahidiyik ki, orada qazi izi var, orada şəhid izi var, orada yaralı izi var, orada her bir iz var. Bunu kazandıran Ali Başkomandan Ulanlar Heydər Əliyevin siyasetinin tərkibçisidir. Uzaq görən. Bu baxımdan da biz bütün müharibənin il dönümü ilə bağlı Sumqayıt, Bakı, Bakı ətrafı, Mingəçevir, İmişli, Beyləqan, o cümlədən ərazimizdə bütün şəhid ailə, hamısı qəbirləri yad edilir. Təbii ki, biz 27-sində o coşğunluğu, o hissilərin hamısını yaşadacaq ki, bu bizim o Azərbaycan xalqının qalibiyyəti var orada. Azərbaycan xalqının uğurları var. Hansı ki, müstəqilliyimiz və müstəqilliyimiz müharibə ilə başladı, müharibə ilə də qutardı. Ki, bəli, biz onu qazandıq. Ərazi bütövlüyümüz hamısı. Baxımdan da şəhid ailələrin hamısının qarşısında baş əymək bizim müqəddəs borcumuzdur. Qazilərə Allahdan sağlamlıq diləmək bizim amalımızdır. Digərlərin hamısı bir vətəndaş kimi, bir millət kimi. Ona görə də Allah hamısına rəhmət eləsin. Yerdə qalanları canı sağ olsun. İcazə verin. Burada da zəhmət olan hər bir xırdadan tutmuş böyüyünə qədər özlərin təşəkkürümüzü bildirək, minnətdarımızı bildirək. Bu işlərin hamısı davamlı halda davam eləyir. İstəyir xırda halda, istəyir bundan belə böyük halda, digərində bəli, bir yaddaşdır, həm də təskinlikdir. Buna görə də bir daha özlərin təşəkkürümü bildirirəm, minnətdarımı bildirirəm ki, bu işlər bu hissədə hamısı ərziyə gətirilir. Sağ olun, var olun, Allah rəhmət eləsin bir daha hamısına. Buyurun. Sağ olun, Mehmet Ali Mədini. Hörmətli tədbir iştirakçıları, icazə verin, şəhid ailələrə, şəhid ailəsi adından, ailələr adından sözü qəhrəman şəhidimiz polkovnik leytenant Yaşar Sadıqovun atası Füzuli Sadıqova verin. Yol verin, yol verin, gəl, keç. Birinci çok sağ olun ki bugün zahmet çekip bizim halkımız, bizim oğlanlarımız, bizim gazilerimiz, bizim rayonun baş katibi Ali Aliyev Yıldar hamısı bugün zahmet çekip buradadırlar. Allah canlarına değmesin. İkinci bir taraftan biz bütün şehitlerin karşısında baş eğirik. Hamımız, Allah onların qəbirlərini nurla doldursun. Allah onlara, valideynlərinə, mən öz adımdan və xalqımızın adından deyirəm ki, Allah onlara səbir versin hamısına. Onun da içərisində biz olmaq şərtiylə. Bilirsiniz necədir? Mənim oğlum mənim deyildi. 18 yaşına qədər mənim idi. Ondan sonra bu xalqın idi. Bu millətin oğluydu. Bu millətə dayaq idi, söykə idi. Yəni, bugünkü gün bura yığılan, əziyyət çəkib gəlib, burada ərsədə dayanan yoldaşların hamısı zəhmət çəkib bugün. Allah hamısının canını sağ eləsin. Mən biz onu biləm ki, mənim oğlum 30 il qulluq edib. 30 il. 18 yaşına qədər o mənim yanımda olub. Ondan sonra o dövlətin yanında olub. O dövlətə xidmət edib. Və bugünkü gün də dövlət onu yaddan çıxartmır. Bugünkü gün onların bugünkü gün hamısını qiymətləndirir. 70 neçə dənə bizim rayonun şəhidi var. 75 şəhidi var. Allah onların valideynlərinin hamısına səbir diləyirəm. Can sağlığı diləyirəm. Və uzun ömür diləyirəm. Və bu ağırlığı biz belimizdə çəkəcəyik, nə qədər yaşayırıqsa, biz onu daşıyacağıq. Yəqin Allah Taala bu yükü fikirləşib bizə verib. Biz dartmalıyıq, aparmalıyıq, biz yaşamalıyıq. Ki bizim ballarımız da bizim qəlbimizdə, bizim canımızda yaşasın. Bugünkü gün onun üçün.
Allah səbir olsun. İcazı verin. Bir günleri bak bu şehitler için əziyet çekip bunu ərsiyaya getirenler. Balacadan tutmuş büyüğe kadar burada zähmet çekenler. Hamsının karşısında baş eğirik. Allah razı olsun. Hamsına can sağlığı diliyoruz. Allah uzun ömür versin. Ve bizim dövlətçiliğimiz, dövlətimiz bizim katibimizden tutmuş prezidentimize kadar hamsı bizim arkamızdadır. Ve bizim halkımız bizim arkamızdadır. Bugünler biz onu şahidik, görürük ve göreceğiz. İnden beri de göreceğiz. Çok sağ olun, çok var olun. Allah canınıza değmesin. Benim oğlum değil, bir oğul değildi. Karargah reisiydi, polkovnik hizmetiydi. Büyünleri bak bu kişinin oğlu Allah canını sağır etsin. Bizim hərbiçiler de buradadır. Bu kardeşim de buradadır. Allah hamınıza uzun ömür versin. Bizim gazilere ömür versin. Ve onların canı sağ olsun ki ballarının üstünde olsunlar. Canları sağ olsun. Sağ salama devlete hizmet edipler. İnden beri de eləyəcəklər. Hamımızın vəzifəmiz budur. Ve onu bacaracağız. Biz həmişə prezidentin yanında olmuşuz. Bugün de olacağız. Sabah da olacağız. Ve örün can olacağız. Allah halkımıza değmesin. Sağ olun. Var olun. Teşekkür ederim. Hürmetli tədbir iştirakçıları, qazilər adından söz verilir Qazi Bidadi Əhmədova. Ben öncelikle bizim rayon başçısı Ali Məlimi salamlayıram. Ben tədbir iştirakçılarını salamlayıram. Bütün şəhidlərimizi Allah'tan rəhmət diləyirəm. Bütün qazilərimiz adından. Bizim her zaman birinci ve ikinci vətən müharibəsində iştirak eləmişik. Her zaman devletimizin, prezidentimiz, yani icra nümayəndəmiz her zaman bizim arkamızdadır. Bizim qayığımızı çəkirlər. Çok sağ olun. Bütün şəhid ailələr qarşısında baş əyirik. Bütün qazilər adından. Sağ olun. Allah rəhmət eləsin. Sağ olun. Allah hörmətli tədbir iştirakçıları, növbəti söz verilir Azərbaycan Respublikası Şəhid Ailələri Əlilləri və Müharibə Veteranlarının Müdafiəsi İctimai Birliyinin sədri Tahir Məlimə. Tahir Məmmədov. Mən də öz növbəmdə bugün buraya yığışan qaziləri, müharibə veteranların döyüş bölgəsində Füzuli Qarabağın qapısıdır. Yəni, hər bir bəyəx icra başçısı qeyd etdi, hər bir şəhid bu rayonda daxlanıb, göndərilib dəfinə. Mən ona görə təşəkkür edirəm icra başçısı Ali Məlimə. Çünki çox ağır vətən müharibəsində çox ağır əziyyət çəkdilər. Mən təşəkkür edirəm ona görə və Füzuli xalqına çatmaq istəyirəm ki, Füzuli rayonu Qarabağın qapısı olmaq şərti ilə müharibədə də ön cəbhə idi. Yəni müharibənin ilkin cəbhə bölgəsi idi. 30 il bu ağırlığı çəkdi və nəhayət Ali Baş Komandanımızın göstərişi ilə 27 sentyabrda səhər radələrində döyüşə hazır ol komandası verildi. Ve bu dövüş zaferle başa çattı 44 günde. Bunun için biz kimlere borçluyuz? Şehitlerimize. 75 şehit Füzuli rayonunda bugün abidenin açılışı için bura Azerbaycan Respublikası'nın şehit ailelerinin ve müharibə veteranlarının müdafiəsi ictimai birliğinin 23 şəxsi heyəti gəlib bu abidenin açılışına ve bu bizim borcumuzdur. Biz onlar ötürü gelmişik ki bu günleri şehit ailelerinin karşısında baş əyək. Ve bunu gelecek nesile örnek kimi ötürük. Ve bu abidenin korunmasında, bu abidenin açılışında, bu abidenin tikintisinde, bunun təşkil edilmesinde bütün kollektive 51 bin üzvümüzün adından teşekkür edirik. Ve qeyd etmek istedim ki, bu abidede Şehid Aliler Əlil ve Müharibə Veteranların Müdafiəsi İctimai Birliğinin Füzuli Rayon Şöbəsinin sədri Mərdan Səfərov, onun muavini Telman müəllim və böyrümüzdə durduğumuz qardaşımız uzun müddət əziyyət çəkib Nazim müəllim, Nazim Ağayev. Bunlar bu abidənin açılışı ilə bağlı baş idarənin adından
təşəkkür namələrin 8 noyabrda mənim tərəfimdən imzalanmış fəxri diploma layiq görüləcəklər. Və mən bu abidənin açılışı üçün burada Xətai rayon şöbəsi, burada Ağcabədi rayon şöbəsinin sədri var, Xətai rayon şöbəsinin sədri var, Xaçmaz rayon şöbəsi, baxın bölgələrin çox hissəsi buradadır sədrlər. Və digər rayonlarda da bu abidələrin açılışı ilə bağlı yəni yeni proqram bizim təşkilatın proqramı üzrə davam etdirməsin arzuluyuruq və inşallah arzulayacaq. Təşəkkür edirəm hər bir şəxsə və bütün şəhid ailələrinin adından 51 min üzvümüzün adından, Azərbaycan xalqının adından bütün Azərbaycan Respublikasında həm 1-ci Qarabağda, həm vətən müharibəsində, həm 2 aprel 2016-cı ildə şəhid olan qardaşlarımız, həm Lələtəpə döyüşündə şəhid olan qardaşlarımız, həm də o dövrdən, 1-ci Qarabağdan, 2020-ci ilin sentyabrın 27-sinə qədər döyüş tapşırığını yerinə yetirən qardaşlarımız şəhid olub. Döyüş tapşırığı yerinə yetirəcən, hər bir sizin qarşısında baş əyirik. Hər bir sizin qarşısında baş əyirik və analarımıza qeyd etmək istəyirəm ki, şəhid sözü, hörmətli icra başçı qeyd etdi, şəhid sözü uca zirvədir. Şəhid sözü hər bir şəxsə verilmir. Mən 2 müharibə keçmişəm, şəhid olmağa arzulamışam və mənim vətən müharibəsində də döyüş yoldaşlarım şəhid olmağa arzuluyurdu, özdə dindardılar. Amma o titul olan şəxsə Allah tala verir. Ona görə də şəhid ailələrinin, şəhid atalarının, şəhid valideynlərinin başı ucadır. Onlar göydədir və bizi, ruhları bizlə bu abidədə bir yerdədirlər. Allah rəhmət eləsin, yerlərə büşdü olsun. Var olun, sağ olun. Sağ olun, Tarim. Hörmətli tədbir iştirakçıları, növbəti söz bu abidənin ərsəyə gəlməsində böyük zəhməti olmuş şəhid ailələri, əllər və müharibə veteranlarının müdafiəsi ictimai birliyinin Pizur rayon şöbəsinin sədri Mərcan Səfərova söz verilir. Çox sağ olun. Hörmətli Ali müəllim, hörmətli şəhid ailələri, hörmətli qazilərimiz, qonaqlarımız, hamınız xoş gəlmişsiniz. Bizim dəvətimizi qəbul edib gəlmişsiniz. Hamınıza təşəkkürümüzü bildiririk. Bəli, biz 1-ci Qarabağ müharibəsi dövründə də, vətən müharibəsi dövründə də həmən bu gördüyünüz qazi qardaşlarla bu müharibəni, vətən müharibəsini keçmişik, əziyyəti keçmişik. Bu şəhidlərimizi bizim gözümüzün önündə necə şəhid olması, onların necə vətən uğrunda döyüşməsi, hamısı biz gözümüzün demək canlı şahidi olmuşuq. Ona görə də biz ön cəbhədə sözümüzü deməklə bərabər, indi arxa cəbhədə, Prezidentimizə dayaq olmaq, dövlətimizə dayaq olmaq, rayonumuza, elimizə dayaq olmaq məqsədi ilə indi bax bu işləri davam etdiririk. Arxa cəbhədə də öz vətənpərvərliyimizi davam etdiririk. Ona görə də bizim belə bir qərara gəlmişdik ki, bu şəhidlərimizi tanıtmaq, onları gələcək nəsillərə əbədi tanıtmaq məqsədi ilə bu bulaq kompleksini qərara gəldik, inşa etdik. Bizə əlbəttə ki, demək, ölkəmizdən kənarda olan soydaşlarımız da, eləcə də hal-hazırda buradadır Leyla xanım, həmin soydaşlarımızın nümayəndələrindən biridir. Bizə maddi, mənəvi dəstək olub, eləcə də qazi qardaşlarımız bizə dəstək olub. Şakir Quliyev, Etibar Mahmudov, Vladim Məllim, yəni, üzr istəyirəm, başqalarının adını çəkəmirəm, yəni, hamının adını çəkəmirəm. Yəni, bizim qazi qardaşlarımız bizə dəstək olub, bu möhtəşəm bir abidəni ərsəyə gətirib çıxartmışıq. Bizim borcumuzdur. Çünki bu zəfər müharibəsində, vətən müharibəsində bu müzəffər ordunun necə döyüşkən, necə cəsur döyüşçü olduğunu biz gözümüzün şahidi olduq. Əlbəttə ki, bu müzəffər ordunun müzəffər Ali Başkomandanı möhtərəm Prezidentimiz İlham Əliyevin sayı nəticəsində. 30 il qalan torpaqlarımızı 44 gün müddətində ildirim sürətli bir vaxtda torpaqlarımız azad oldu. Tez bir zamanda Zəngəzur bölgəmizdə olan qalan torpaqlarımızla tam Azərbaycan bütövlüyü təmin olunacaq. Biz buna əminik. Çünki bizim belə böyük, dahi dünyada analoqu olmayan prezidentimiz var və biz onların ətrafında daim birləşib və ona dəstək olacaq. Bütün Azərbaycan ərazi bütövlüyümüzü təmin edəcək. Sağ olun. Sağ olun. Hörmətli tədbir iştirakçıları, bu abidənin ərsəyə gəlməsində ən böyük zəhməti olan, gecə gündüz bu abidənin yanında olan Sərhət qardaşımız buradadır. İcazənizlə sözünə verirəm. Buyurun.
Sayın Mermi eyni zamanda şehit anneleri, erliler ve muharebe veteranları İctimai Birliği'nin en faal üzvlerinden biridir. Çok sağ olun. Ben de bu abidenin tikilmesinde eziyet çeken her bir kese değerli minnettarımı bildirirəm. Çok hürmetli alım əldim. Qeyd etmək istəyirəm ki, abidənin tikilməsində Rostov vilayətindən çox hörmətli Leyla xanım maddi və mənəvi dəstəyi oldu. Mərdan müəllim, Telman müəllim, Şakir müəllim, Vidadi müəllim dəstək oldular bizə. Hər birinə minnətdarımı bildirirəm və şəhidlərin qarşısında baş əyirik. Biz nə qədər belə abidələr ucatsaq onlar üçün azdır. Onların haqqını deyə bilmirik. Allah bütün şəhidlərimizə rəhmət eləsin. Bütün şəhid valideynlərin qarşısında baş əyirəm. Həqiqətən, möhtərəm prezident cənab İlham Əliyevin müdürlük siyasəti nəticəsində və bu ordumuzun hesabına, bu şəhidlərin hesabına 20% torpaqlarımız düşmən taftaq altından azad edildi. Bütün Azərbaycan xalqının başı dikdir. Çox sağ olun və dərin minnətdarımı bildirirəm Füzuli rayon icrabatçısı cənab Ali Aliyev həkim bizim bu abidənin tikilməsinə razılıq icazə verdi və bu tədbirin keçirilməsində səbəbkar oldu, icazə verdi. Hörmətli Ali müəllim, sizə dərin minnətdarlığımı bildiririk. Çox sağ olun minnətdarım, sağ olun. Sağ olun. Hörmətli tədbir iştirakçıları, bildiyiniz kimi bizim millətin nümayəndələri ölkənin, dünyanın hər bir ərazisində yaşayır, məskunlaşıblar. Vətənpərvər, qeyrətli millətin üzvləri hər yerdə dövlətin, millətin adını ucayırlar. Bugünkü tədbirimizdə Leyla xanım iştirak edir. Leyla xanım Rusiya Federasiyasının Rostov vilayətində yaşayan Azərbaycanlıların adından bu abidənin ərsə gəlməsində maddi və mənəvi dəstək olmuşdur. Onun dəstəyi əvəz olunmazdır. Leyla xanım, çox sağ olun. Bütün şəhid ailələri, qazilər adından sizə təşəkkürümüzü bildiririk və sözü sizə veririk. Buyurun. Dəyərli şəhid ailələri, şəhid ataları, dəyərli qonaqlar, hər birinizi xoş gördüm. Mən Leyla Əhmədova, Rostov vilayətinin regionallar arası vitse-prezidenti və Xocalı soyqırımının nümayəndəsi. Hər birinizə təşəkkür edirəm burada zəhmət çəkənlərə. Mən bugünkü günü öz komandamdan bir yerdə, bu ikinci bizim abidədir. Birinci abidəmiz Ağdamın Sarcalı kəndində bulaq tikdirmişik. Bu ikinci abidəmizdir. Biz davam edəcəyik. Bu axırıncı döyü bizim. Yəni Belaqanda fikrimiz var. Sonra da Xocalı soyqırımının 30 illik abidə, böyük abidə tikdirməliyim. Tüm şəhid ailələrinin qarşısında baş əyirəm. Allah şəhidlərimizə rəhmət eləsin. Şəhidlərimizin sayasına, qazilərimizin sayasına bizim torpaqlarımız geri qayıdıbdır. Başımız tik olubdur. Baxmayaraq ki, biz Rusiyada yaşayırıq, özgə ölkədə yaşasaq da biz o kafirlərin içindəyik. Onların yanlarında bizim başımız tik oldu. Həm məşə gözü kölgəli gəzirdik. Bugünkü günü onların sayasına bizim başımız tik olubdur. Bütün şəhid analarının, bacılarının əllərindən öpürəm. Hamısının qarşısında baş əyirəm. Allah hamısına rəhmət eləsin. Mən çox istəyərdim ki, əziz həmvətənlərim, bugünkü günü mən bir sözümü deyən qadınam. Mən istəyərdim ki, haqqını haqqı yerdə bilin. Həm məşə zəhməti itirməyin. Bir olun, bizim yaşasın bizim Ali Baş komandamız. Biz də ona dəstək olan, bizim satqınlar içimizdən yox olsa, hər bir şey yaxşı olar. Çox istəyərəm ki, şahid ailələri sizə xahiş edirəm, hər birinizə canım qurban olsun. Mən bugünkü günü bu bulağı tikdirməyən məqsədi budur ki, bizim Sadəqət xanım, gözəl anamız, şahid anasıdır. Onun göz yaşını mən götürə bilmədim. Gəldim bütün qazi ailələrini ziyarət elədim. Yəni hamınız gördüyünüz kimi maddi də köməkliyim dəydi. Mən həm məşədə ölənə kimi o köməkliyimi eləyəcəm. 6 dənə də qazi ölkəmizə götürmüşük komandamızdan bir yerdə. Mən öz komandamızdan hər birinizin qarşısında baş əyirəm. Gözəl xanımın oğlunun sayəsində bütün şəhidlərimizə Allah rəhmət eləsin. Bu abidəyi tikdirdim. Çox sağ olun. Mehriban olun. Bir də ki xahiş edirəm hər bir insana qiymət verin. Çox sağ olun. Sağ olun Leyla xanım. Hörmətli tədbir iştirakçıları, bugünkü tədbirimizdə Xocalı soyqırımı tanıma İctimai Birliyinin sədri Qazi Sabir, Şamil Sabir oğlu iştirak edir. Sözünü vermək istəyirəm. Buyurun.
Salam, hər vaxtınız xeyir olsun. Mənim əzizlərim, mən Xocalı soyqırım haqqında Azərbaycan mətbuatında ilk məlumatı verən jurnalist və əksər fotoların müəllifiyəm. Yəni Xocalıda hansı dəhşətləri törədiblərsə, elə şəxsən mənim gözümün qabağında baş verir. Eyni zamanda prezident mükafatçıyam. Leyla xanım bizim təşkilatımızın üzvüdür. Var olasın Füzuli cəmaatı, Füzuli ahaləsi, alım əlim, siz başda olmaqla, həqiqətən də bilirsiniz, Çox üzr istəyirəm. Biz Türkiyəyə gedirik. Başqa ölkədə tədbirlərdə oluruq. Çox yormaq istəmirəm. Amma Türkiyədə şəhid ailəsinə, qaziyə qoyulan hörməti görüb həsəd aparıq ki, niyə bizdə o cür olmasın? Bayraqlar eyvandan asılır. Bugün bizdə yaranır. Ya, bu davam eləyəcək, davamlı olacaq. Mərdan qardaşım, Sərhəd qardaşım, Vidadiqa, hamımız var olasınız. Çox böyük əziyyət çəkmişsiniz həqiqətən də. Bir olun, mənlə bir yerdə böyük bir heyət gəlib burada. Hacı Kifayət xanım da, Hacı Əlat müəllim, İlqar qardaşım, Seymur müəllim gəlib Şəmkirdən, Rastovda yaşayır. Hamısı var olsun, kimin əziyyət... Xatirəsini əbədiləşdirmək üçün düzəldilmiş Avidə kompleksidir, Bulaq kompleksidir. Çağırım gelsin.